Yaxın qardaşın xahişi ilə Loğru dildə dünya haqda şiir həsr edədik. Bilməzdik dünyanın dərdini, qəmini, İdarə edərdi kapitan gəmini. Hesab nədir, kitab nədir, riyazi cəmini. İndi düzəməli hesablamaq olmur dünyana. Bugün mevludunu qeyd edirsən, sabah dəfnini. Valla silmək olmur qardaşın nə qədər səhvini. Xuda bilirsən niyə yağdırmır üzərimizi əhfini. Tüm bilə-bilə edirik həmin günahı, anlamırıq bu dünyanı. Qoca qartal zirvədədir, nə bilirsən nə çəkir. Hər insanın dərdi var, dərmansız yerdən əcəl qatarı keçir. Güya dünyanın kayfını tutur, şeytan asanlıqla yol seçir. Bir kərə anlaya bilməz qafil, cahil cəlallı dünyanı. Deyirlər 15 il, 30 ildir, dünyanı yola verə-verə gəlirəm, ay burad. Tay düşünmür ki, dünya sənin kimilərin, yola sala-sala dövr edir həyat. Sən kimə dolaq gəlirsən, kimi alladırsan, səndən üstün oğullar, dünyanı seçib qazamat. Gəl ağılla başla, haq yoluna qayıt, sevəsən öz qədərində dünyanı. Deyəcəklər şair dünya tərəfdarı oldu, əkin biçin dünyasıdır, səbəfkarı oldu. Hər iki dünyanı yaradan pərvərdigar oldu. Niyə pis deyəsən rəssamın rəsmini, xatirə sevəsən dünyanı.